Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının istehsalı. Ssenari müəllifi Ənvər Məmmədxanlı, quruluşçu rejissor Lətif Səfərov, operator Arif Nərimanbəyov, quruluşçu rəssam Cəbrail Əzimov, geyim üzrə rəssam Bədurə Əfqanlı, bəstəkar Qara Qarayev, səs operatoru Ağa Hüseyn Kərimov, rejissorlar Rauf Atamalıbəyov, Məmməd Əlili, quraşdırılmış səhnələrin operatoru Mirzə Mustafayev, quraşdırılmış səhnələrin rəssamı Mirzə Rəfiyev, qrim üzrə rəssam Pyotr Antimonov, montaj edən Yelena Bajenova, rejissor assistentləri Vəkilov və Əliyev, montaj üzrə assistent Fomina, rəssam assistenti Abdulazadə, çalır Film İstehsalı İdarəsinin orkestri, dirijor Hamburg, filmin direktoru Bəşir Quliyev, rollarda Qeys Nodar Şaşıqoğlu, Leyli Kima Məmmədova, Zeyd Gündüz Abbasov, Nofəl Rafiq Tağıyev, İbn Salam Qriqori Tonuns, Həşimi Şeyxi Əli Zeynalov, Amiri Şeyxi Ələskər Ələkbərov, Zeynəb Frəngiz Qurbanova, Səlimə Nəcibə Məlikova, İbn Xalid Ağasadıq Gəraybəyli, Tacir Adil İskəndərov, Dərviş Məmməd Rıza Şeyxzamanov, Qullar Lütfi Məmmədbəyov, Müxlis Cənizadə, Döyüşçülər Cabbar Əliyev, Məlik Dadaşov, epizodik rollarda Ələkbər Hüseynzadə, Məmmədov, Rəcəbov, Kələntərli, Qasımova, Mustafayeva. Məhəbbət əfsanəsi. Səni şəhərimizdə salamlamağa şadam, İgid Nofəl. Xoş gəlmisən. Masa hazırdır. Dostlar toplaşıb? Ziyafət masası hazırdır, İgid Nofəl. Dostlar da indi gələr. Hələ gəlməyiblər? Budur, İbn Salam gəldi. Əziz dostum, qardaşım, gecikmişəm, sən məni bağışla. Sən yox, İbn Salam. Qoy Zeylə Geys bizdən əfv diləsin. Hələ də gəlməyiblər. Sizi görməyəmə şadam. Xoş gördük, dostlar. Əmican, qoy keçən il olduğu kimi, bu ildə ziyafətimizdə quzu kebabı olsun. Baş üstə. Salam, dostum. Salam. Xoş gördük, Zeyd. Xoş gördük. Əyləş. Çox sağ ol. Bəs Qeys harada qaldı? Şairi dostumuz niyə gəlməyib? Hə. Yoxsa başı şeiriyyətə qarışıb, bizi yaddan çıxarıb? Qeys vəfalı dostu, Nofəl. İstər gəlsin, istər də yox. Onu məzəmmət eləyə bilmərik. Zeyd. Zeyd, bu nə deməkdir? Mədrəsəni bitirəndə and içmişdik ki, hər il burada bir masa arxasında toplaşacaq. Əgər Qeys əhdindən dönsə, elə hesab edin, yer üzündə artıq dostluq deyə bir məhfun qalmayıb. Səhra tərəfə baxın, Qeys sizdən uzaqda deyil. Fikirlər uzaqdır. Yolu yaxın olsa da, tüm şairlər kimi fikirləri uzaqdır.
Eğer o geist ise niye dostlarından yüz döndürüp? Sehrada ne itirip, ne aktarır? Geist Sehra'nın oğludu. Suzluğdan yanır. Onun taptığı bulağın suyu ise yangısını söndürmeye kifayet elemir. İki başlı fikirlerini özüne sakla koca. Eğer geist taştan su çıkarmak istese, kılıncımla o daşı iki bölerim. O suyu dostuma veririm. Taştan su çıkarmak asandı İgil Nofel. Lakin çok çalışsan bile, kılınç zərbəsiyle saadet bulağını yarmak olmaz. Geis uşağıdır. Bütün səhra uşağları kimi, o da yuxusunda bumbuz bulağlar görür. Bu onu daima yoldan çıxarır. Lazım değil. Onunla işiniz olmasın. Onu unudun. O yuxuya gedib, saadeti uzun sürmez. Onu aktarmayın. İndi ona divane değiller. Ha, Mecnun çağırırlar. Mecnun? Divane? Mecnun? Yok, yok. Dünya şaire darlık eliyir. Ona göre zamane ox yağdırır onun başına. Nece çetin dövrandır. Rahat yaşamak bize haramdır. Saadet yeli de bizden yan keçir. İnsan seneti yok, yalanı seçir. Esiri olmuşuq biz zamanenin, eşkin müptelası olmuşuq, bilin. Geis haklıdır. Bu zamanede yalnız ruhu kesad olanlar göze görünür. Dövrümüz məğrur insanları kabul eləmir. Bəsdi qoca. İndi onun dalınca quş tək uçarıq. Ne səhra, ne ofsun, ne başka bir güç bizi geistən ayıra bilməz. Atları getirin. Salamat qal, oğlum. Yaxşı yol, ata. Dayanın. Neyinirsən, Zeyd? Bıraxmaram. Qeysin bir sirri var. Heç kim ondan xəbər tutmamalıdır. Necə nəs gündü, Nofer? Dostlarımıza nə olub? Yüyəni bırak, Zeyd. Kestiğimiz çörəyə and olsun. Səbrim tükənir. And için ki, her ne görürsünüzsə görün, siz de benim kimi Qeysin sirrini heç kimi açmayacaqsınız. Qılıncıma and olsun. Vicdanıma and içirəm. Bu nedir? O ki tek değil. Səfeh. Qanunlarımızı da, adetlerimizi de unudup. Nofel, ged öğren görək, yanındaki insan da yoksa ofsunçu. Lazım değil, İbn Salam. Eğer o kıza göre hamıya karşı çıkıpsa, demek o dünyadaki her şeyi, bütün kainatı unudub. Allah'ım, sen özün ona kömək ol.
Gidey Geis. Biraz da gidey. Bax, elimizi uzatsaq çatar. Heç olmasa o xurma ağacların altındakı buz kimi bulaqdan bir qurtum su içək. Gördüklərin ilğımdır, Leyli. Hamısı xəyaldır. Yox, yox, xəyal deyil. Bu cənnət bağlarına aparan yolların kəsişməsidir. Yox, Leyli. Əgər yaxına getsən, külə dönmüş səhra görərsən. Oradan hər dəfə yamyaşıl vadimizə ölüm və bəla gətirən güclü səmum yellər əsir. Artıq gecdi. Obadan çox uzaqlaşmışıq. Gəl geri qaydaq. Əgər mənə görə başına bir bəla gəlsə... Lazım deyil. İlk qarşılaşdığımız günü xatırlayırsanmı? Həmin gün Allaha dua eləmişdim ki, öncə mənə səbir versin, sonra sevgi. İndi bu uçsuz bucaqsız səmanın altında and içirəm. Allaha and olsun ki... Leyli! Geis! Kömək elə! Geis! Kömək elə! Şeyx, kızın qəbilənin gənc qızları ilə gəzməyə getmişdi, yoxa çıxıb, harda olduğunu bilən yoxdur. Atımı? Aman Allah, Leylimə, yeganə balama, üzün kömək ol. Şükür Allaha, şeyx. Qızın hələ nəfəs alır. Bəs bu kimdir?
Kimin cesedi olduğunu bilmek istiyorum. Bu bedbin şiirler yazan gençti. Onun sağ olup olmadığını bir Allah bilir. Ona toxunmayın. Qoy səhranın yırtıcılarına yem olsun. Sürsümüğünü isə sonra qulluqçular yığıb bastırar. Hey! Kumun içinde adam var. Kervanı dayandırın. Tez bura gelin. Bu bizim şeyhin oğludur. Eğer o canını burada tapşırsaydı, amiri qəbiləsinin ulduzu sönerdi. Köməkliyin qaldıraq. Ehtiyatlı olun. Bir de ne vaxt görüşəcəyik Zeynəb? Bir həftədən sonra. Dan yeri ağaranda. Elə burada. Ehtiyatlı ol mənim Zeynəbim. Atan görüşdüyümüzdən xəbər tutsa, səni öldürər. Mən nə atamın, nə də qardaşımın xəncərindən qorxuram. Yetər ki, sənin yay kimi qaşlarını görüm. Sənin ox kimi kibriklərin daha rəhimsizdir, Zeynəb. Hər dəfə özümə baxanda sanki ömrümə qəsd eləyirsən. Təbib çağır. Qızımı xilas elə şeyx. Yoxsa o bu dünyadan nakam gedəcək. Kəs səsini kütbeyin qadın. Əgər mənə oğul doğsaydın, Bağdaddakı bütün təbibləri bura yığardım. Amma qıza görə narahat olmaq mənə yaraşmaz. Şamları söndür. Dan yeri ağarıb. Zeynəb. Zeynəb. Leyla ayılmır. Mənim Leylim əldən gedir. Dünən siz gəzməyə çıxanda çox sevinmişdim. Fikirləşirdim ki, əhvalı düzələr. Amma onu qoruya bilmədiniz. Sakit ol, Səlmə xala, sakit ol. Leyla ayılacaq. Qızımın dərdi nədir, Zeynəb? Niyə yemir, içmir? Niyə rahat deyil? Niyə yatmır, demir, gülmür? Üzündə sevincdən əsər yoxdur. Heç olmasa sən də qızma nə olub? Ey Səlmə xala, aydın deyil. Sevgi, Leylinin yeganə dərdi budur. Ola bilməz. Sus Zeynəb, sus. Düz deyil. Heç vaxt ola bilməz. Axı o sevə bilməz, aşiq ola bilməz. Niyə axı Səlmə xala? Niyə?
Quşlar, heyvanlar aşık ola bilər. Güllər, kəpənəklər aşık ola bilər. Amma ərəb qızları aşık ola bilməz. Niyə, Səlmə xala, niyə? Zeynəb, sevgi dəhşətli bəladır. Sən bilməzsən, Zeynəb. Bu yerlərdə bir vaxtlar Əzra qəbiləsi yaşayırdı. O qəbilədən sağ qalan yeganə qadın bizim analarımız olub. Orada yaşayan qadınlar həmişə öldürülüb, Zeynəb. Aman Allah, aman Allah. Əgər Leyla aşıq olubsa, deməli onu da ölüm gözləyir. Ağlama, Səlmə xala, sakit ol. Sən yorulmusan, get biraz dincəl. Mən Leylinin yanında qalaram. Leyli. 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 Zeynəb. Məni niyə oyatdın, Zeynəb? İndicə yuxumda onu görürdüm. Oyan, Leyli. Sənə qeysdən xəbər gətirmişəm. Bu məktubu mənə Zeyd verib. Mən getməliyəm, Leyli. Sabah gələrəm. Ey xoş ol günlər ki, mən həmraz idim canan ilə. Neymət vəslin görüb nazın çəkərdim can ilə. Görməmişdi gülşəni eyşim xəzani təfriqə. Olmamışdı tirə əyyamım şəbi hicran ilə. Məhvəşimdən dustlar dövran cüda istər məni. Düşmənimdir, heç bilməm netmişəm dövran ilə. Yetsə gər aşiqlərin əflakə əfğanı nə sud, yetmək olmaz məhvəşlər vəslinə əfğan ilə. Yaşırıb saxlardım eldən dağ hicranın əgər, etmək olsaydı müdəra didəyi giryan ilə. Zövqdən dibaçə bağlandı kitabı ömrümə, qoymadı dövran keçə ovqatım ol ünvan ilə. Getdi, yenə getdi şeyx, bir an belə dincəlmədi, dilinin altından bir xurma, bir damcı şərbət keçmədi. Oğlumun başına nə bəla gəlib? Ey qadın, mənim niyə xəbərim yoxdur? Sən ki anasan, de görüm, Qeys hardadır? Gecə gündüz onu izləyən məyər mən deyiləm, hər gecə harasa yuxa çıxır. Səhər mehi əsəndə isə, yenə də obaya qayıdır, bütün günü kök sötürür, şeir yazır, özünü qəribə aparır.
Şeyh, hiç bilmirəm neyniyim. Sən bir çarə tap, şeyh. Qorxuram başına bir bəla gələ. Yeganə ümid çırağımız gözümüzün önündə sönə. Ey! Kim var orada? Buradayıq, şeyh, buradayıq. Dərhal oğlumun dalınca gedin. Gecələr hara getdiyini öyrənin. Hər şeyi öyrənmək istəyirəm. Başına bir müsibət gəlsə, onu qoruyun. Başda, şeyh. Nə oldu? Hamımız yerbəyər olub gözləyirik, şeyh. Gecələr səhranı dolaşan kölgə peyda olan kimi... Əmrinizi yerinə yetirəcəyik, şeyh. O kölgə bizim oxumuzdan yayına bilməz. Gedin. Dan yeri ağarmaq üzrədir. Qara qarğa hələ də uçmayıb. Xoruz da banlamayıb. Amma qızım hələ yatmayıb. Mən yuxu gördüm, ata. Qəfil oyandım. Gördüm ki, şamlar yanır. Durdum ki, söndürüm. Get uzan. Özüm söndürərəm. Nə elədiniz? Hələ gözə dəyməyib, şeyh. Kör olmuşuz. Odur kölgə. Dayanın! Gizlənin, ağa! Qoyun yaranızı bağlayım. Lazım deyil. Keçən il sizi azad elədim. Getdiniz. Yenə təklif eləyirəm. Gedin. Atamdan qorxmayın. Ona mən cavab verərəm. Mümkün deyil, ağa. Vətənimiz çox uzaqdadır. Vətənimizə gedib çatana kimi bizi... 10 dəfə alıb, 10 dəfə satarlar. Düz deyir. Məzlumlar, sizin bəxtiniz mənimkindən də qara imiş. Bilirəm, atam sizi mənim dalımcı göndərib. Geri qayıdın. Deyin ki, səhrada azdınız, məni tapa bilmədiniz. O köçəbədə bir alaçıq var. Ora mənim kəbəmdir. Mənim ibadətgahımdır. Bu oxlar məni yolumdan döndərə bilməz. Mən geri qayıtmayacam. Amma öncə sən əbanı mənə ver. Sənsə gözlərimi qara sarğı ilə bağla. Obaya yad adam gəlir. Onu içəri buraxmayın. Hə, qovun onu. Torpaq atın ona. Torpaq atın. Hə, düz deyir. Ona torpaq atın, atın. Rədd ol, get burdan. Rədd ol. Rədd ol, get burdan. Get. Get! Rədd ol burda! Rədd ol, eşitmədin! Rədd ol! Çıx, get burdan! Atın uşaqlar! Torpaq atın ona! Bəstirin, görmürsüz o kördü! Sən qarışma! Bəstirin, itilin burdan! Kör dilənçi ilə belə davranmaqlar? Dəli olmusuz? İndi sizə göstərərəm. Qulaq as, qızcığaz. Mənə kömək eləyərsən? Pulum yox, dəmican. Xurma var, verim. Ac deyiləm. Pul da istəmirəm. Məni Leylinin alaçığına apar. Bax, ora.
Necə qorxmuyum Zeynəb? Hər tərəfdə təhlükə, bəla var, hər tərəfdə ofsun var. Mənə görə həyatını itirəcək. Narahat olma Leyli, o elə pak insandır ki, səmadakı mələklər özləri onu qoruyor. Alaçığa kör dilənci yaxınlaşır, ona yeməyə bir şey apar. Qoy sevdiyin üçün dua eləsin. Qeys. Zeynəb bu qeysdir. Eşidirsən qadın, eşidirsən qızın kimin adını çəkir? Yox, Amiri qəbiləsinin o divanə oğlu məni biabır eləyə bilməz. Dayan şeyx, sənin ona xəncər çəkməyin kifayətdir ki, Amiri qəbiləsi bizi yerlə yeksan eləsin, günahsızların qanını tökmə. Oğul, bir halda ki o kələkbaz özünü körluğa qoyub, obamıza qədər gəlib, sən də hiləyə hilə ilə cavab ver. Əmir elə qoy hamı itinin zəncirini açıb buraxsın, paramparça olunan dilənçiyə görə bizim nəsil günahkar olmaz. Tez ol, tez ol. Tut, tut. Parçala onu, parçala. Bu nə möcüzədir? Nə ofsundu? O şeytandı. Şeytan əməlidir. Onu yaxın buraxmayın. Qazanları döyəcləyin. Dualar oxuyun ki, çıxıb getsin. Başımıza gələnlərə bir bax. Qovun onu burdan. Vay, vay. Cəld olun! Cəld olun avaralar! Cəld olun! Qarşıda hələ bir gün yolumuz var! Hey! Cəld olun, qalxın! Dayan, ey zalim! Bunları hardan oğurlamsan? Bu bədbəxtləri hara qovursan? Çəkil yolundan, quldur! Heç bilirsən, bunlara nə qədər pul ödəmişəm? Bu qulların sahibiyəm. Onları satmağa aparıram. Əlbəttə ki, yolda nəfəsləri kəsilməsə. Biz sənə görə bu günə düşmüşük. Ağam, atanız qəzəblənib, bizi bir keçi qiymətinə bu zalım tacirə satdı. Bu qara qullara onsuz da pul verən olmayacaq. Onları mənə sat. Sat mənə. Get buradan, Səfi. Sən də onlar kimi dilənçisən. İnan mənə, tacir.
Gel köçəbəmizə gedək. Sənə özündən də ağır qızıl verərəm. Çəkil yolumdan, kələkbaz. Yüyəni bırax. Birini vursam canın çıxar. Ölüm zalimlər üçün qorxuludur, tacir. Qullar üçün isə sadəcə bu dünyadan o biri dünyaya köçməkdir. İnsanlar öz əməlindən qorxmalıdır. Qarşımıza bir yırtıcı çıxsa, qoy ölümdən qorxanlar qaçsın. Yaramaz, ay yaramaz! Qarət eləyirlər məni! Kömək eləyin! Kömək eləyin! Köməyə gəlin! Qaçın! Bu sizin sonuncu fürsətinizdir. Bəs siz, rəhimli ağa? Mənim bəxtim belədir. Ondan qaça bilmərəm. Qaç. Sən də qaç. Oradadır. Tez olun, yoxsa qaçacaq. Tez! Başımı itirmişdim, hörmətli ağsaqqallar. Neyinəcəyimi bilmirdim. Sağ olsun Zeyd, köməyimə yetişdi, gözlərimi açdı. Oğlum eşq belasına düçar olub. Dərmanı isə yalnız Leylidir. Qeys bizim fəxrimiz, ümidimizdir, şeyx. Şükür Allaha ki, Amiri qəbiləsində Qeysə layiq Leylidən də yaxşı qızlar var. Düz deyirlər ki, Leyli layiqli gəlindir. Amma onun atası Şeyx Haşimi qızının keşiyində yaman bərk dayanıb. Əlimizdən nə gəlir, hörmətli ağsaqqallar? Elçi getmək lazımdır. Əgər oğlumun səadətinin cəhənnəmdə olduğunu desələr belə, məni geri çəkindirməz. Yetər ki, bircə balam xoşbəxt olsun. Bir halda ki, belədir şeyx, atlar yəhərlənib, buyurun. Əs-salamun aleyküm. Və aleyküm səlam. O kimdir, tacir? Onu hər aparırsan? Mənim qulumdur. Satmağa aparıram. Əgər alıcı tapsam, elə buradaca sata bilərəm. Onu sənə kim satıb? Özü, iki qara qulumu azad elədiyinə görə əvəzində onun özünü əsir götürmüşəm. Ola bilməz. Müqəddəs Kəbəyə and olsun dediklərimin hamısı düzdür. Dayan, tacir. O divanəni mənə ver. Alıram. Car çəkin. Bütün bazar əhlini bura toplayın. Ey cəmaat, qulaq asın. Hamı bazar meydanına toplansın. Ey cəmaat, qulaq asın! Hamı meydana toplansın! Mühüm xəbər var! Tələsin, meydana tələsin! Tələsin, mühüm xəbər var!
Ey cemaat! Hamınız meydana gelin! Hamı bura gelsin, meydana, telesin! Hamı meydana gelsin, meydana gelin! Tez olun, bura gelin! Ey cemaat! Bu ağıldan kime bakın! O, Şeyh Amirinin oğludur. Özünü iki karakula değişip ellerine kandal vurdurup, cin şeytan kimi geceler sehrada gezir. Gündüzler dilenci cildine girip yad obalara sokulur. Güvercinlere şehir okuyor. Aksakalların meslehetine kulak asmır. Bunun ağıldan kem olmağına kim şüphe edir? O divanedi. O mecnundu. Elbette mecnundu. Divane. Şeyhin oğlu. Mecnun. Delidi. Delidi. Biz inanmırıq. Qoy özü diliyle desin. Geys. İzah elə, Geys. Bu sensen? De görək bu doğrudur. Danış ey genç. De görək necə oldu senin boynuna zəncir keçirdiler. Divanədir. Zənciri de boğazına özü keçirib. Mənim əllərim bağlıdır. Sizin isə ruhunuz, bütün varlığınız zəncirlənib. Mənim ayağım zəncirlidir. Sizin isə arzunuz, ümidləriniz zəncirlənib. Mənim boğazımda zəncir var. Sizin isə düşüncələriniz, hissləriniz zəncirlənib. Əgər həqiqəti görmək istəyirsinizsə, onu arzuluyursunuzsa, ruhunuzu həbs edən qandalları açın. Xəyanət! Xəyanət! Şeyh, Amiri qəbiləsinin atlıları obamıza yaxınlaşır. Xəyanət? Gözlənilməyən hücum? Mənim qəbiləmdən olanlar, qılınclarınızı çıxarın. Size konak gelmişik, Haşimi Şeyh. Konağın yüzüne kapınmamış açıktı Şeyh Amiri. Sene elçi gelibler. Benim Zeydim de onlarlandı. Dur gidelim. Refikelerimiz bizi gözleyir. Bugün nağme okuyup sevinmek lazımdı. Aziz kızım, Nergiz gözlerine kurban olum. Git refikelerinle gez. Mən isə sənin üçün dua eləyim, qızım. Get. Ulu Yaradan, sən özün şeyhin ürəyinə rəhim sal. Ulu Yaradan, qızım Leylini xoşbəxt elə. Hər şeyə qadir olan Allah. Elə elə ki, elçilər buradan əli boş qayıtmasın. Şeyh, yəqin eşitmisən, bu fani dünyada mənim bircə sevinç payım, gözümün ağı qarası bircə oğlum var. Başqaları kimi mənə də məlumdur ki, sənin də bircə qız payın var. Allah sağlasın. Deməli, qızıl gül sizdən, sərv ağacı bizdən, yaqut sizdən, zümrüt bizdən. Əgər razılıq versən, sərv ağacı öz kölgəsi ilə qızıl gülü qoruyar. Əgər sən xeyir dua versən, yaqutla zümrüt birlikdə parlayar. Sən mənim nəsil nəcabətimə yaxından bələdsən, yəqin... Var dövlətimdən də xəbərim var. Sən öz yaqutuna nə qədər yüksək qiymət biçirsən, biç, mən razı, gəl razılaşaq. Ev sahibi sənsən. Qorxma, alıcının əli açıqdır. O, Şeyx Amiri, səni burada görməyimə şadam. Mənim sadə alaçığıma xoş gəlib səfa gətirmisən. Amma mənə çox müşkül bir məsələ üçün ağız açırsan. Dedin ki, oğlun zümrüddür. Sən atasan təəssüf ki, onun nöqsanlarını görmürsən. Mənim leylimi gül, yaqut adlandırırsan. Amma heç də belə deyil. O sənin evində heç qulluqçu olmağa layiq deyil. Amma şeyh, sən də razılaşarsan ki, qulluqçuya da şəfqət göstərmək lazımdır. Əgər qızımı məcnuna ərə versəm, qəbiləm məni lənətləyər. Yox, yox. Bu haqsızlıqdır, şeyh.
Qeys çox ağıllıdır, amma cahillik onu məcnuna döndərib. O coşğun təbiətli şairdir, sevgisinin amansız alovunda yanır. Tutuşdu qəm oduna şad gördüyün könlüm, müqəyyəd oldu ola azad gördüyün könlüm. Diyar-ı hicirdə seyli sitəmdən oldu xərab, fəzai eşqdə abad gördüyün könlüm. Nə gördü badədə bilmən ki, oldu badə pərəst, mürid məşrəb üzəhad gördüyün könlüm. Fərağın odunu gördükcə mum tək əridi, səbatu səbirdə fulad gördüyün könlüm. Gətirdi əcz görüb eşq müşkül olduğunu, qamı hünərlərə ustad gördüyün könlüm. Deyildi böylə, dəmində bir əhli işrət idi, bu qanlar içməyə mötad gördüyün könlüm. Şeir yazmaq öz axmaqlıqdır, Zeyd. Onun şeirləri Allaha xoş getməz. Onun qəzəlləri qanunlarımıza ziddir. Mərhəmətli ol, şeyx. Oğlun məcnub olubsa, Leyliyə olan sevgisindən olub. Şeir yazırsa, yenə ona olan sevgidən yazır. Əgər taleyini Leyli ilə birləşdirsə, bizim kimi ağıllı kamallı insan olacaq. Zamanı gələndə qəbiləmə başçılıq eləyəcək. Bir özüm fikirləş, şeyx. Mən dərdli oğul atasıyam. Sənin yanına dərman üçün gəlmişəm. Məni buradan əli boş qaytara bilməzsən. Allah buna görə səni cəzalandırar. Öz ocağımda mənə qarğış eləmə. Oğlunun əlinə zəncir keçir. Onu Məkkəyə apar. Qoy müqəddəs Kəbəni ziyarət eləsin. Müqəddəs daşı öpsün. Əgər ağlı başına gəlsə, mən də şad olaram. Leylini ona verərəm. Məni burada gözləyin. İndi qayıdıram. Şahinim diqqətsiz oldu. Oxuma tuş gələn quş bu tarlaya düşdü. Əgər ovçu ovladığı ilk ovu götürməsə, sonra bütün ovu uğursuz olar. Aman Allah, gördüyüm yuxudur, yoxsa həqiqət? Dostlar, ovu burada bitirək. Tez mənim mahalıma çapın. Xəzinəmin ağzını açın. O görünən obuya elçi gedin. Tələsin dostlar, tələsin! Batan günəş yenidən doğacaqmı? Gedən kərvan geri qayıdacaqmı, Zeynəb? Ağlama, Leylim. Qeys Kəbədən sağalıb qayıdacaq. Dua elə, Leyli, dua elə tez qayıtsın. Dua elə şəfa tapsın. Kəbə ona neyniyəcək? Məyər orada sevgisini unudacaq? Müqəddəs daşı öpsə məndən üz döndürəcək? Deyirdi ki, onun ibadətgahı mənəm. Mənim də ibadətgahım odur, Zeynəb. Aman Allah, nə danışırsan? Günaha batırsan, Leylim, belə danışma. İnşallah, o Kəbədən dəyişib qayıdar. Dəyişib qayıdar? Deməli, o da başqaları kimi olmalıdır? Yalan və riya içində boğulmalıdır? Miskin varlıq olub yerdə sürünməlidir? Pak eşkin zirvəsindədir deyə qeyiz hamının gözünə məcnun kimi görünür.
Ya Rəbb, bəlayı eşq ilə qılaşına məni. Birdən bəlayı eşqdən etmə cüda məni. Az eyləmə inayətini əhli dərddən. Yəni ki, çox bəlalara qıl mübtəla məni. Kervan müqəddəs torpaqların sərhədlərinə çatdı. Hamı zəvvar libası geyinsin. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Başını dik tut oğul. Gəlib müqəddəs Kəbəyə çatdıq. Bu müqəddəs torpaq dünyadakı xəstələrin ümid yeri, bütün müsəlmanların ibadətgahıdır. Dua elə oğul, dua elə. De ki, ey rəhimli Allah, mənə kömək ol. De ki, müqəddəs torpağına üz tutmuşam, məni naümüd qaytarma. De ki, məcnun olmuşam, ağlıma nur saç. De ki, bu amansız dərdi canımdan iraq elə. Məni leyli eşqinin bəlasından azad elə. Müqəddəs daşı öp, diz çök, diz çök oğul, Allaha yalvar. Dua elə oğlum, qurbanın olum qeys, dua elə. Dayan Leyli, sən də mənlə birlikdə sədaqət andıyıq. Yalvarıram oğul, səni and verirəm, ürəyini təmizlə, Leylini ağlından çıxart. Allahım, mən pak olan varlığı sevib, damğalanmışam. Və boynumda qəm zənciri hüzuruna gəlmişəm. Demirəm ki, məni bu zəncirdən xilas eylə. Demirəm, ruhumu söndür, məni zəmaniyə ram eylə. Demirəm, zəliləm, mənə saadət ver. Demirəm, bədbəxtəm, mənə nicat ver.
Dua elə oğul, dua elə. De ki, ya Rəbb, bir afəti sevib dəli olmuşam, ağlımı itirmişəm. De ki, məcnun olmuşam. Yox, yox. İstədiyim səndən başqa şeydi Allahım. Çəkdiyim kifayət deyilsə, min bir əzab ver. Bu da kifayət deyilsə, cəhənnəmə at, qoy dönüm eşq odunda yanan əbədi məşələ. Yox, əgər o dünyada behiştsə yerim, istəmirəm. İstəmirəm o behişti, mənə leylimi ver. Hər şeyə qadir olan Allah, onu bağışla. Anı mənim oğlum qoca, o divanı hardadır, Məcnun hardadır, getdi şeyh, hara getdiyini heç kim bilmir. Dayan, ofçu. Onun canına qıyma. Onu mənə bağışla. Əllərin çək. Sən kimsən? Onu niyə sənə bağışlamalıyam? Əgər ceyran əti yemək istəyirsən, əvvəlcə pulunu ver. Olsa xəzinəm sənə qurbandır. Əynimdəki libastan savayı heç nəyim yoxdur. Əgər pulun yoxdursa, get buradan. Gedərəm, qoca. Sən də bu kövrək məxluğu incitmə. Qoy yaşasın. O da yaşamaq üçün doğulub, qoy nəfəs alsın. Boş sözlərdir. Günaha batma, mənə mani olma. Qolunda bu qədər qüvvət hardandır? İnsanın ürəyi rəhimli olanda, ovçu, qolları da qüvvətli olur. Bıraq onu. Gün gələr, sənlə hesablaşarıq. Günün gün orta çağı məni qarət eləmək istəyirsən, hə? İndi sərkərdəmizə səndən şikayət eləyəcəm. Deyəsən, açsan. Görək ofçunun nəyi var? Əgər su olsa, mən içərəm. Süd olsa, sənə verərəm. Dəvə südüdür, sən iç. Gəl. Yaxın gəl. İç. Necə zərifsən, necə qəşəngsən, necə gözəlsən. Gözlərin qəmli də olsa, gözəldir, Leylinin gözləri kimi. Yalnız qismətin bağlıdır.
Bu məzlum heç kimə dəyib dolaşmır. Aldığı hər nəfəsdə qorxu var. Hamı səni incitmək istəyir, qanını içmək istəyir. Sənin heç sipərin yoxdur. Yeganə ümidin bu nazik ayaqlarındır. Səni hara aparım ki, bu qorxudan xilas olasan? Sənə hardan bir dünya tapım ki, orada aslan döşündən süd içəsən? Tez gəlin. Tez olun, tez olun. Narahat olma. İndi onun payını verərik. Bıraxıb. O mənim qənimətimi bıraxıb. Müqavimət göstərməyə çalışma. Sərkərdəmizə cavab verməli olacaqsan. Düş qabağıma. Ovladığım ceyranı sərbəst bıraxıb. Xahiş edirəm, ona layiq olduğu cəzanı ver, İgid Nofəl. Bu divanəni cəzalandır. Qalx ayağa. Məzlum ovçunu qarət edən kim olur olsun, ona rəhm eləməyəcəm. Qeys? Qeys! Dostum, qardaşım. Mən bu məzlumun qənimətini sərbəst buraxmışam. Nofəl, xahiş edirəm, səxavət göstər. Onun pulunu ver. Abdel, eşidirəm. Dostum üçün dərhal bir alaçıq qurun. Ona əyin baş verin, yemək hazırlayın. Gəl, gedək. Dostum, danış görüm, əynindəki bu libas nədir? Niyə belə qəmginsən? Başına gələnləri danış. Məndən heç nə gizlətmə. Heç nə gizlətmə. Hə? Abdel. Eşidirəm. Hazırlaş, yola çıxırıq. Baş üstə, İgid Nofəl. Götür. Götür, tərəddüd eləmə. Əgər bir gün qızıl köməyinə çatmasa, son ümidin bu qılınc olsun. Götür. Dağıl, qarabəxtim, dağıl. Mən də qana susamış bu dəmir parçasını əlimə aldım. Dostluğumuza and olsun, Geys. Ya sevdiyinə qovuşmağa kömək eləyəcəm, ya da özüm döyüş meydanında öləcəm. Qoy Şeyx Haşimi mənim sözümü yerə salsın. Mən razı, İbn Xalid, səni çox hörmətli, Mərd İbn Salamın elçisi qismində burada görməyimə şadam. Əgər sənin qardaşın oğlu, o möhtərəm gənc mənə oğul olmaq istəyirsə, etiraz eləmirəm. Mən də ona ata olaram. Mübarək olsun, şeyx, mübarək olsun. Əgər satan da, alan da razıdırsa, onda Allah özü də İbn Salamla Leyninin nigahına xeyir versin. Amin. Mənə şeyx lazımdır. Çox hörmətli şeyxə İgid Nofəlin salamını gətirmişəm.
Mən sizə sərkərdəmin ismarcını çatdırıram. Hörmətli şeyh, budur cavabın? Yox. Cavabı bu qılınç verəcək. Dayanın! Hara kaçırsınız? Beni rüsva eləməyin! Bu sonuncu hücumdur. Götür! Allah bizləndir! Dayanın! Dayanın! Mənə qan lazım deyil. Mənə ölüm lazım deyil. Mən qəflətdən oyanmışam. Siz də oyanın. İnsanlığın astanasında necə davrandığınızı görün. Ayılın. Elədiyimiz vəhşiliyə tamaşa eləyin. Hər qılınc zərbəsi mənə daha çox əzab verir. Nifrətim şiddətlənir. Qılınc hər dəfə parlayanda ruhum qaralır. Dünya eybəcərləşir. Bu bəlaların bir səbəbkarı var. O da mənəm. Məni məhv eləyin. Mənəm zəmanənin qurbanı. Məni cəzalandırın. Qeys, qeys, biz sənə əzab verənlərə qarşı vuruşuruq. Qələbə bu qədər yaxınkən, niyə səadətinə arxanı çevirirsən, Qeys? Məni nədə ittiham eləyirsən, Zeyd? Biz insanlığı səadət adlandırırıq. Vəhşiliyi necə səadət adlandırırsan? Bu qanlı səadət mənim nəyimə gərəkdir, Zeyd?
Burada ne olup? Ne rüsvayçılıktı böyle? Düşman kaçır, sizse yerinizde vurnuxursuz. Bu ne demekti geys? Karşımızı kesme, yolumuzdan kenara çekil. Vay dövüşçüler geçsin. Yok, yok Mofel, yeter. Dünen ben saadetimi gözleyirdim. Bugün tökülen kanlar mene ayılttı. Sen de tersliğe eleme, aziz kardeşim. Attan in, barışık elan ile. Koy insanlar sülhe gelsin. Hansı barışıqdan, hansı sülhdən danışırsan geys, yoldan çəkil. İndi mənim bir məqsədim var, qalib gəlmək. Əgər qan tökmək istəyirsənsə, əvvəl məni öldür. Mənim cəsədimi tapdala, sonra qələbə qazan. Bu qanlı yol səni əvvəl-axır səltənətə qovuşduracaq. Elvida dostum, elvida bize benzemeyen dost. Sen zulmette saçan nursan, zamane kör olup seni görmür. Sen hakikat carçısısan, bu suskun zamanede sana yer yoktu. Sesini hiç kim işitmir. Gecikme olmaz İbn Halid, tələsin. Leylini İbn Salama təhvil verin. Nofel her an gelip kızımı esir götürə bilər. Mən bu şerefsizliğe dözə bilmərəm. Qəhərdən ölərəm. Ehtiyatlı ol. Yollar da yaman təhlükəlidir şeyh. Nofel bizi səhrada da tuta bilər. Onda Leylini tikə-tikə edib, tikələrini səhraya atın. Qoy amiri şeyhinin oğluna onun heç sümüyü də qismət olmasın. Axı, qurtar. Atı getirin. Karavanı hazırlayın. Sənə nə olub, ey bəxtsiz? Yoxsa sonsuz sədaqətə görə mükafat budur? Sən də atılmısan mənim kimi, sən də unudulmusan. Sən niyə həmin gün dartıb ürəyimi yerindən çıxartmadın? Atılmış hər sümüyün dalınca qaçırdın axı. Mənim ürəyim də o sümüklər kimi
atılmamışdı məyər? Bəlkə məni sədaqətdə özünə tay bildin. Ona görə mənə rəhmin gəldi. Bu nə sirdir, Məcnun? Bu bədbəxt insanlar səni mələk adlandırır. Sən müharibəni durdurub xalqı xilas eləmsən. Deməli, bu dünyaya gəlmiş ali varlıqsan. Nurlu mələk, çirkli, sahibsiz itlə yaxınlıq eləyə bilər? İlahi, paklıq bu çirkabı qəbul eləyər? İnsanlara bunu icazə verən qanun var? Sən bu nəfəsi kəsilən iti niyə tumarlayırsan? Bu çirkli varlıqla niyə danışırsan? Düz deyil, axsaqqal. Mən nə müqəddəs bəndəyəm, nə də ki mələk. Ölümə məhkum, sadə insanam. Öləndə bir parça torpaq olacam. Buna alışmalıyam. Çox tənhayam. Hər şeyə yadam. Susursan Geys, niye susursan? Gitme Geys. Dayan Leyli. Sonuncu defa. Sonuncu defa xahiş eləyirəm Leyli. Biçare dərdlinin dərdinə dərman ol. 7 gündü ər evindəsən, amma hələ də gəlin duvağını üzündən açmamsan. Məni rüsva eləmə, zalım olma. Mənim sevgilim, adətlərimizi heç eləmə. Halalərini özündən uzaqlaşdırma. Mənim nə günahım var? Sənə aşiq olmaqdır günahım. Məcnunu fikirləşib, məni məhv eləmə, Leyli. O uzaqdadır. Səhra onu çoxdan udub. Xilas ola bilməyəcək. Qarşında mən dayanmışam. Ölüm ayağındayam. Mənə rəhmin gəlsin, Leyli. İbn Salam. Qeyslə mən iki bədəndə bir can deyilikmi? Bir ürəkdə döyünən iki can deyilikmi? Niyə buna mümkün arzudan əl çəkmirsən? Əgər Leyli Qeysə xəyanət eləsə, günəş də bu çirkli dünyadan öz döndərər. Qoy məni assınlar, diri-diri yandırsınlar, hər əzaba dözməyə hazıram. Amma ürəyim istəməyən birini sevə bilmərəm. Qeysi unuda bilmərəm. İstəyirsən məni tikə-tikə elə. Tikələrimi itlərinə at. Ərimsən buna haqqın çatır, amma son nəfəsimdə də yenə qeys deyəcəm.
Dayan Leyli. Leyli. Hey! Burada hiç kimi görmemişsin. Tongalı aktar. Orada kimse var. Orada. Orada. Geys! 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 Dostum! Ustadım! İbn Salam'ın ölümünden 40 gün ötüb, sənin ümid ışığın yeniden parlamağa başlayıb, Leyli indi azaddır. Dünən onun karvanı atasının obasına doğru yola çıxıb. Ümidini itirmə, kardeşim benim. Saadet çok yakındadır. Saadet... Saadet bizden kaçan çevik marala, kanadlı yele benziyor. Biz ise topal ofçuya. Sana ne olup Geys? Dostumuz ölüp. Bir insan dünyadan köç edip, ben ona gazabli değildim. Leyli'ye aşık olmamak mümkün idi mi? Sabah dağın eteğine inecek. Atan anan orada seni gözleyecek. Leyli'ye gelince, 2 ilde döz benim dostum. Adetlerimize göre, dul kadın 2 il hiç kesin gözüne görünmemeldi. 2 il? Her gece semada, ulduzlar görünende, Leyli bak burada dayanır. Dan yeri sökülende ise gedir. Artık vaxtı. İndilerde gelmelidir. Kömək edin insanlar. Dəvəmiz kervandan ayrı düşüb, yolumuzu azmışıq. Yanımda xəstə var, vəziyyəti ağırdı. Bizi kervan yoluna çıxarın. Mən apararam. Sən burada yolu tapa bilməzsən. Tongalın yanında otur, indi gəlirəm.
Buralarda qara kəcavəli dəvə görməmsən. Əgər görsən onu yola çıxart. Haşimi Şeyx səni mükafatlandırar. Xəstə qızı Leyli həmin dəvənin kəcavəsindədir. Leyli? Qeys. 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 O kəcavədə xəstə Leylini aparırlarmış. Zeyd. Zeyd. Mənə qanad ver, Zeyd. Mənə qanad ver, Zeyd. Aman Allah. Ya Rəbbim, ona kömək ol ki, Leyli sağkən onu görsün. Qeys. Qeys. Kaş quşlar xəbər gətirəydi ki, Qeys gəlir. Kaş qapı aralanaydı, Qeys içəri girəydi, son nəfəsimi özünü yetirəydi. Döz qızım, döz. Döz qızım. Günlər, həftələr keçəcək. 2 il bitəcək. Yox, ana. Qızım. Qeys. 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 Əlvida. Qeys. Leyli. Leyli. Leyli! Həyat verən, sən ey öldürən, sən qumla oynayan bir uşaq kimi, gah bizim zərrələrimizi bir yerə yığan, gah bizi dağıdıb göyə sovuran, xoşbəxt edən də sən, bədbəxt edən də, dünyanı dolduran da sən, boşaldan da sən, Varlığın naminə bizi yox edən, yoxluğunla ürəyimizi tarimar edən, məni bu istirab girdabına atan, sonra bu girdabın dərinliyindən özü qorxan, nə idi məramın, nə istəyirdin məndən? Səni unutduğum, Leylini sevdiyim üçünmü məni bu sonsuz cəzaya məhkum etmisən? Elə isə bil ki, əgər bundan sonra da qarşımda min cəhənnəm qapısı açsan, yenə də məni Leylimdən ayıra bilməyəcəksən. Thank you.
Gidey Zeyd. Biraz da gidey. Bax, elimizi uzatsaq çatar. Gördüklerin ilğımdı Zeynep. Xəyaldı. Gəl geri qaydaq. Yox. Bu xəyal deyil. Bu səadət dünyasına, arzularımızın dünyasına aparan yolların kəsişməsidir. Gidək Zeyd. Gidək Zeynep.